Qarabağ ərazisində qalıqları tapılan şəxslərin eyniləşdirilməsi prosesi davam edir. Daha 73 nəfərin kimliyi ictimaiyyətə təqdim olunur. Həmin brifingə canlı bağlanırıq. Konfransları təşkil olunur. Bugünkü brifingin məqsədi də işğaldan azad edilmiş ərazilərdə aşkar olunmuş kütləvi məzarlıqlar və itkin düşmüş şəxslərin eyniləşdirilməsi və ekskumasiyası proseslərinə dair məlumatların mətbuat nümayəndələrinə, eyni zamanda itkin ailələrinə çatdırılmasıdır. Daha sonra həm itkin ailələrinin, həm jurnalistlərin sualları cavablandırılacaqdır. Bildiyiniz kimi, bu vaxta kimi 120 şəxsin artıq eyniləşdirilməsi prosesi, şəxsiyyətlərinin müəyyənləşdirilməsi prosesi başa çatmışdır. Onlardan 47-sinin adları artıq ictimaiyyətə açıqlanmışdır. 73 nəfər itkin düşmüş şəxsin isə adları bugün ictimaiyyətə açıqlanacaqdır. İcazənizlə mən bugünkü tədbirimizin iştirakçılarını təqdim eləyərdim. Eldar Səmədov, əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası İşçi Qrupu rəhbərinin mavini. Orxan Rizayev, Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin rəis mavini, Kriminalistika Şöbəsinin rəisi. Selcan Familzadə, Baş Prokurorluğun İstintaq İdarəsinin böyük prokuroru və Fərid Qaraqurbanlı, Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb Baş İdarəsinin əməkdaşı. Görülən tədbirlər barədə geniş məlumatın verilməsi üçün söz verilir. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası İşçi Qrupu rəhbərinin mavini Eldar Səmədova. Buyurun, Eldar müəllim. Çox dəyərli itkin ailələri, hörmətli kütləvi informasiya vasitələrinin nümayəndələri, hamınız Azərbaycan Respublikasının əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının adından salamlayıram. Dəvətimizi qəbul edib gəldiyiniz üçün sizlərə təşəkkürümü bildirirəm. Qeyd olunduğu kimi, artıq biz vətən müharibəsində əldə edilmiş böyük qələbədən sonra Ermənistanla Azərbaycana hərbi təcavüz nəticəsində itkin düşmüş vətəndaşlarımızın taleyinin aydınlaşdırılması ilə bağlı mütəmadi olaraq ictimaiyyətə, itkin ailələrinə məlumat veririk. Onu qeyd edeyim ki, bu imkanı bizə Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuzun düşmən üzərində çaldığı qələbədir. Bu qələbənin məhz sayəsində biz itkin düşmüş şəxslərimizin taleyinin aydınlaşdırılması ilə bağlı müəyyən arzu olunan məlumatları sizə təqdim edirəm. Onu da qeyd edeyim ki, bilirsiniz ki, Dövlət Komissiyası 1993-cü ildən fəaliyyət göstərirdi. Fəaliyyəti dövründə 1-ci Qarabağ müharibəsində əsirlikdən azad olmuş 1480 nəfərə əsir və girovdan azad olmuşdur. Eyni zamanda həm qoşunların təmas xəttində, həm əsir girovda həyatını itirmiş vətəndaşlarımızın nəşləri alınaraq ailələrinə təhvil verilmiş. İtkin düşmüş şəxslərimizin siyasi dəqiqləşdirilmiş, itkin ailələri ilə bu illər ərzində çox ciddi iş aparılmış, 11 mindən artıq itkin ailəsindən bioloji nümunə götürüşdür və bu bioloji nümunələr Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb Baş İdarəsinin laboratoriyasında profilləri çıxarılmışdır. Vətən müharibəsində əldə edilmiş böyük səfərdən sonra Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına əsasən Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Dövlət Komissiyasının sədri Cənab Əli Nağıyevin bilavasitə rəhbərliyi ilə itkin düşmüş vətəndaşlarımızın taleyinin aydınlaşması işinə başlanılmış, ilkin olaraq itkin işğaldan azad olunmuş ərazilərimizdəki kütləvi məzarlıqlarda qazıntı işləri aparılmışdır. Bu barədə də ictimaiyyətə geniş məlumat verilmişdir. Mən sizin vaxtınızı indi çoxalmaq istəmirəm. Bugün dəyərli itkin ailələri, mən həmişə deyirəm, bugün də deyirəm, sizin hər birinizin itkini bizim üçün əzizdir. Hər birinizin itkininin, hər birinizin taleyi, ailənizin taleyi bizim qəlbimizdən, ürəyimizdən keçir. Və mən həmişə deyirəm, yenə deyirəm, Azərbaycanda ən böyük itkin ailəsi
Azərbaycan Respublikasının əsir və itkin düşmüş, girov götürmüş vətəndaşlar və qədər dövlət komissiyasıdır. Çünki dövlət komissiyası 4000-ə yaxın itkin ailəsidir. Və dövlət komissiyası itkin düşmüş bütün vətəndaşlarımızın taleyinin aydınlaşdırılması üçün cənab prezidentin qarşımıza qoyduğu müqəddəs vəzifənin icrası ilə bağlı bütün səylərini aidiyyatı dövlət qurumları ilə birlikdə davam etdiriləcəkdir. Prosesə dövlət komissiyasında təmsil olan aidiyyatı dövlət qurumları, Baş Prokurorluq, ANAMA, Səhiyyə Nazirliyi, Fövqəladə Hallar Nazirliyi və digər qurumlar, akademiyanın institutları və digər qurumlar bu prosesdə yaxından iştirak edirlər. Eyni zamanda mən həm qazıntı işlərinin aparılmasında, həm laboratoriyada eyniləşdirmə prosesində yaxından iştirak edən Səhiyyə Nazirliyinin Patoloji Anatomiya Birliyinin laboratoriyasına, Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb Baş İdarəsində cənab prezidentin tapşırığı ilə yaradılmış yeni laboratoriyada işləyən həm qazıntıda, həm laboratoriyada çalışan bütün mütəxəssislərimizə dərin təşəkkürümü bildirirəm. Və bu sahədə Beynəlxalq Qızıl Xaç Komitəsi Dövlət Komissiyasını yaxından dəstək verir və onların həm ekspert dəstəyi ilə, həm bizə yaxından bilavasitə sahədə göstərdikləri kömək nəticəsində biz bu prosesləri yaxın zamanlarda yenə də davam etdirəcəyik və proseslər nəticəsində arzu edirik ki, yeni itkinlərimizin taleyi müəyyən olunacaqdır. Vaxtınızı çox almaq istəmirəm. Mən bugün artıq Tamerlan mənim də qeyd elədiyi 73 nəfər itkinimiz barədə həm istimaiyyətə, həm itkin ailələrinə məlumat vermək istəyirəm. Diqqətinizə görə təşəkkür edirəm və suallarınız olarsa biz sizə cavablandıracaq. Deməli, qeyd edəyim, 73 nəfər 2 istiqamət üzrə müəyyən olunmuşdur. Onlardan bir istiqamət 1-ci Qarabağ müharibəsində tanınmadan Respublikamızın ayrı-ayrı şəhər və qəsəbələrində tanınmadan dəfn olmuş şəhidliklərdə olan naməlum şəhidlər üzrədir. Digər istiqamət üzrə Ağdam rayonu Sarıcalı kəndi, Şuşa rayonun Daşaltı kəndi və Xocabənd rayonunun Edilli kəndində müəyyən olmuş kütləvi məzarlıqlar üzrə müəyyən edilmişlər. Mən icazənizlə siyahını sizə təqdim edirəm. Bakı şəhəri 1-ci və 2-ci şəhidlər xiyabanında tanınmadan dəfn edilmişlər. 13 nəfər. Zeynalov Ucar Fidailoğlu, Əbdürrəhmanov Yasin Zakiroğlu, Ağayev Şahlar Hüseynağaoğlu, Əliyev İmaməddin Əliağaoğlu, Mayulov Qarabala Ağabalaoğlu, Əliyev Rauf İsmailoğlu, Cavadov Elman Xurşudoğlu, Yaqubov Fəqan Misiroğlu, Qasımov Adıgözəl Əmir Sultanoğlu, Sərxanov Ələkbər Bayraməlioğlu, Əskərov Əhliman Vahidoğlu, Baratov Hörmət Beytullaoğlu, Əliyev Natiq Süleymanoğlu, Ağdam rayonunun Sarıcalı kəndi üzrə 3 nəfər, Nəcəfov Seyfəddin İldaroğlu, Əzizov Məhərrəm İsmailoğlu, Əliyev Hikmət Zilioğlu. Gəncə şəhəri Şəhidlər Xiyabanı 22 nəfər. Xasiyev Elşən Nəzərəlioğlu. Ələkbərov Əliyar Ədalətoğlu. Nəzafəti Arif Həmdulloğlu. Rəhimov İlqar Şayqoğlu. Məmmədov Siyavuş Əlioğlu. İmam Əliyev Arif Ələkbəroğlu, Abbasov Zahid Ziyadoğlu, Seyidov Vurğun Əlamətoğlu, Məmmədov Hafiz Qədimoğlu, Mirzəyev Rahib Ağaseyidoğlu,
Soltanov Səbuhi Sabiroğlu, İsaqov Elbrus İsaqoğlu, Mustafayev Nuhu Mustafaoğlu, Əliyev Ədalət Veysəloğlu, Ələkbərov Cavid Faziloğlu, Abbasov Elməddin Şirxanoğlu, Şaxayev Cəlil İsaoğlu, Hümbətov Bəxtiyar Əlişoğlu, Nuriyev Şöhrət Telmanoğlu, Hacıyev Firuddin Nadiroğlu, Abbasov Zülfüqar Kamiloğlu, Əmrullayev Rıza Qəzənfəroğlu. Tərtər şəhəri Şəhidlər Xiyabanda aşkar edilmişdir. 13 nəfər. Abbasov Ədalət Vilayətoğlu, Süleymanov Səbuhi Yamənoğlu, Xəlilov İsmail Anatoliyoğlu, Zəfərov Namiq Balaxanoğlu, İsaqov Zakir Nüsrətoğlu, Rüstəmov Cəlal Əbdülhəkimoğlu, Cabbarov Rüfət Məmməd Hüseynoğlu, Əliyev Rövşən Məcidoğlu, Novruzov Niyaz İlyasoğlu, Muradov Zakir Minadoğlu, Əkbərov İxtiyar Hüseynoğlu, Çıraqov Elman Almazoğlu, Rəcəbov Osman Xəlifəoğlu. Xocabənd rayonunun Edilli kəndi kütləvi məzarlıq üzrə 4 nəfər. Dağıyev Ənvər Cümşüdoğlu, İbişov Cümşüd Mehralıoğlu, Quliyev Novruz Mahmudoğlu, Həsənov Vüqar Telmanoğlu. Şuşa rayonu Daşaltı kəndi üzrə 2 nəfər. Ağayev Yusif Balasəfoğlu, Mustafayev Sabir İslamoğlu. Beylaqan rayonunun Şəfəq qəsəbəsində yerləşən Peyğəmbərliş qəbristanlığı üzrə 10 nəfər. Ağayev Ayaz Həbibullaoğlu, İsmailov Habil Oruzoğlu, Qayumov Elşad Şirinoğlu, Musayev İbad Musarızaoğlu, İsmailov Siyavuş Eldaroğlu, Səfərov Asim Nadiroğlu, Nərmanov Siraz Feyruzoğlu, Dadaşov Gülalı Məhəmmədoğlu, Əliyev Rəsul Arifoğlu, Cəfərov Müşfiq İlyasoğlu. Füzuli rayonu ərazisi 6 nəfər. Şirinov Nazim Şirinoğlu, Quliyev Mehdiqulu Mədətoğlu, Rəhimov Musəddin Sədiroğlu, Rəhimova Səfiyyə Müləzzim qızı, Məmmədov Abış Əskəroğlu, Eldarov Rasim Səfəroğlu. Dəyərli itkin ailələri, başınız sağ olsun. Mən sizə Dövlət Komissiyasının adından başsağlığı verirəm. Allahdan bütün şəhidlərimizə, rəhmət qazilərimizə mərhəmət diləyirik. Başınız sağ olsun, sizə səbir diləyirik. Əlbəttə ki, könül istərdi ki, sizə daha yaxşı xəbər verək. Amma Ermənistanın Azərbaycanın hərbi təcavüz nəticəsində çox sayılı cinayət faktları bilirsiniz ki, baş vermişdi, qətillər baş vermişdi və bizim vətəndaşlarımız şəhid olmuş, etnik təmizləməyə məruz qalmışlar. Və bu prosesdə mən deyərdim ki, bütün Azərbaycanın ailələri bu prosesdə, necə deyim, öz çətinliklə üzləşmişlər və hər bir ailənin taleyindən keçmişdir. Başınız sağ olsun. Əgər suallarınız olarsa biz cavablandırmağa hazırıq. Onu da qeyd edeyim ki, deməli, Beylaqan şəhərində, Beylaqan rayonundakı Peyğəmbərliş qəbristanlığından müəyyən olmuş 10 nəfər şəhidimiz, Edilli kəndində müəyyən olmuş şəhidlərimiz, Daşaltı kəndində müəyyən olmuş şəhidlərimiz və Sarıcalı kəndində Ağdam rayonunun müəyyən olmuş şəhidlərimizin nəşləri
həmin ərazidən götürülmüşdü. Onlar patoloji, Səhiyyə Nazirinin patoloji anatomiya birliyində saxlanılır. Biz onların ilkin olaraq ailələrə təhvil verilməsi prosesini təşkil edəcəyik. Sonrakı prosesdə isə tanınmadan dəfn olmuş şəhidliklərdəki şəhidlərimizi ailələrimizin arzusuna uyğun olaraq qrafik tutulacaq. Aidiyyəti dövlət qurumlarının iştirakı ilə, yaxından köməkliyi ilə dəfn prosesləri ailələrin arzusuna uyğun olaraq həyata keçiriləcək. Bu müəyyən vaxt aparacaqdır. Xahiş edirəm bunu anlayışla qarşılayasınız. 30 illik səbrinizə görə sizə bir daha təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, əsir və itkin düşmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası işçi qrupunun brifinqini təqdim etdik. Brifinqdə 73 nəfər itkin düşmüş şəxsin adları açıqlandı.